Əziz izləyicilər, bu günləri sizinlə daha bir uğurumuzu bölüşmək istəyirəm. Niyaz müəllim bu günləri müayinə gəlib, o bir neçə il öncə sağ gözündə görməsinin kəskin zəifləməsinə bizə müraciət elədi. Müayinədən sonra iki gözündə proliferativ diabetik retinopatiya və sağ gözündə torluq şanı traksiyon qopması diaqnozu qoyuldu və dərhal əməliyyata götürüldü. Uğurlu bir əməliyyatdan sonra bugünkü üçün Knyaz müəllim sağ gözündə görməsi tamamilə bərpa olunub. İstəyərdim ki, Knyaz müəllim bu günləri öz fikirlərini bizimlə bölüşsün. 3 il bundan öncə mənim şəkərli diabet olmağımı mənə həkimlər xəbərdar etdilər. Və bundan sonra mənim bu sağ gözümün qarşısında qara-qara usbalar əvələ gəldi. Mən göz həkimlərinə müraciət elədim və mənə cərraha müraciət, Ruslan həkimə müraciət etməyimi tövsiyə etdilər. Mən Gəncə şəhərindən gəldim Ruslan həkimin yanına. Göz köşünün müayinəsi getdi, gözümü yoxladı və mənə xəbərdarlıq elədilər ki, sənə mütləq şəkildə əməliyyat lazımdır. Torluq işə qopub, daxili qalaxma gedir gözün arxa hissəsində. Və əməliyyat uğurlu keçdi, yaxşı keçdi, gözümdən heç bir şikayətim yoxdur. Hal-hazırda görmə qabiliyyətim çox yaxşıdır. Düzdür, burada yaş məhdudiyyəti də var. Görmə qabiliyyətim hal-hazırda bu dəqiqə 80%-dir. Özüm yaxşı hiss edirəm, mən öz minnətdarlığımı bildirirəm Ruslan həkimə. Allah ona can sağlığı versin, onun şəfalı əlləri var olsun. Hörmətli izləyicilər, bu videonu çəkib sizə göstərməkdə məqsədim odur ki, əgər sizdə şəkərli diabet varsa və yaxud hətta şəkərli diabet yoxdursa, ancaq gözün önündə uçan bulanmalar əmələ gəlibsə, gözün önündə pərdə əmələ gəlibsə və bu görmənizi zəiflədirsə, təcili oftalmoloq vitrinoloqa müraciət etmək lazımdır. Ona görə ki, əgər bunların səbəbi torluq şanın qopmasıdırsa, vaxtında müdaxilə olunmazsa, bu gətirib geri dönməz körlüğə çıxarda bilər.